Məlum olduğu kimi, bugün Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində 27 yaşlı xanım Məmmədova polis əri tərəfindən güllələnib. Bölməyə əri İsmail Məmmədovdan şikayət ərizəsi yazmaq üçün gələn xanım elə bölmənin içərisindəcə öldürülüb. Xanım Məmmədova ifadəsində ərinin onu tez-tez döydüyünü deyib. Oxazın məlumatına görə 8 ildir ailəli olan cütlüyün 2 az yaşlı övladları var. Qeyd edək ki, xanım Məmmədova sabah doğulduğu Qax rayonunun Cəlair kəndində dəfn ediləcək. Allah rəhmət eləsin.